Belə qanda xüsusi karantin rejimine uyğun olarak lazımi tədbirlər davam etdirilir. Polis əməkdaşları tərəfindən mütəmadi olarak çevre prospektlərdə post patrol maşınlarından səs gücləndiricilər vasitəsilə operativ qərargahın tələbləri səsləndirilir. Həmçinin qonşu rayonlarla sərhəddə postlar qurulub, rayona giriş-çıxış polis əməkdaşları tərəfindən nəzarətə götürülüb. Bundan başqa əhalinin sıx toplaşacağı ərazilər də polis tərəfindən müşahidə altında saxlanılır. Sakinlərin ara məsafəsi saxlamaları, təhlükəsizlik qaydalarına əməl etmələri tövsiyə olunur. Qayda pozanlar arasında 1988-ci il təvəllüdlü Bəylərov Rövşən Fehrizoğlu yaşa obyektinin qanunsuz fəaliyyəti ilə bağlı birinci dəfə cərim olunsa da, eyni əməli təkrar törətdiyi müəyyən edilib. Həmçinin polisin tələblərinə məhəl qoymayan iki nəfər şəxs 1986-cı il təvəllüdlü Həsənov Kənan Akifoğlu və 1980-ci il təvəllüdlü Həsənov Rəşad Əfqanoğlu saxlanılıb. Adı çəkilən 3 nəfər Beyləqan rayon məhkəməsinin qərarı ilə inzibati qaydada həbs edilib. Ümumilikdə karantin dövrü ərzində Beyləqan rayonu ərazisində tələblərə məhəl qoymayan 82 nəfər şəxs aşkar edilib.